Meyli biz qancılık iğir günahlığa patqan boğmayla Allah'a hakiki rövüşte tövbe kılsaqla Allah'a en yakın kişilerden bulalayınız. En meşhur zahid ve abid kişilerinin biri boğan Malik İbni Dinar'ın tövbe kılış hikayesi her bir günahkar insanga ümit bağışlaydı. Sahabaların kinki devri boğan Tabi'illah devri yaşayan en meşhur zahid imamlarının biri Malik İbni Dinar kişilerinin ibret ilişi için özünün tövbe kılış hikayesini sözləpirip mındaqdaydı. Mən ilgiri kuludun haraq çümeydiğen zaboy bir adam idim. Kişilerine zulüm kılattım, mallarını yavalattım, cazani ettim, eskiliklerinin hemini kılattım. Minin eskilikimden kişiler mən bile muamil kılıştın özünü kaçırattı. Kiyin mən toy kıldım. Allah bana bir kız prezent verdi. Mən onunğa Fatime deb isim qoydum. Qızım kündün küngü çoğulub mən bilən oynaşqudak boldu. Qızım quçqumğa çıxsıla haraq botulkusunu tutub xuddi dada işmə degendek itirib ötdi. Allah qızımın mehrini mənə şundaq saldı ki qızımın hər bir külüşü mənə nəhayət huzur ata qılatdı. Qızım 3 yaş kirgəndə bir günü toyuqsuz vəfat tapdı. Mənə bu musibət bək ağır gəldi. Mən bərdaşlıq bir almay burunqudunmu bəkraq naçarlaşdım. Haraqqa teximudum düşdüm. Bir keçisi taza içib qıq məslikdə uyquq getibdi mən. Bu uyquda mındaq bir düşünü gördüm. Sürçülünüb qiyamət boğudu. Dəniz ot kaylandı. Kişiler kabirlerden çıkarıp mehşer meydanına toplanışa başladı. Ben mi ola ulan bir giydim. Kargıdak bozam etrafımda kişiler tuyuksuz yukap getti. Ben yalgızla kaldım. Yukur avazda ismim çakırıldı. Kargıdak bozam keynimden çok bir ejderha koğulup gelip atıdı. Korkunumdan katkı yugura bir kır boğayının kışık gelip toktudum. Boğayıga ötünüp kalay beni kutuldur velen edip yalvuruşku başladım. Boğayı balam ehvalimde köydüm. Ben bir aciz işip kalan kır boğay sana yardım kalalmayım ben. Sen muşu terap kalıp yugürü ve belki kutup kalışın mümkün dedi. Ben boğayı körsetken taraf qarab yugurdum. Ejderha keynimden qoğlab kelib atadı. Men axiri bir otning qışıq kelib toxtadım. Men yana boyning qışıq qaytib berib, boyga qattiq yalvarib meni qutulib o'lishni ötündim. Boy ahvolim qarab yig'lab ketdi va av tog' taraf qarab yugurgan, balkim qutulib qolishim mumkin dedi. Men boy ko'rsatgan tog' taraf qarab yugurdim. Ejderha keynimden qoğlab kelib atadı. Men axiri tog'ning qışıq kelib toxtadım. Qarg'udak bo'lsam tog'ning ustidagi kichik balla Fatima dadan kelib atadı. Dadani qutqizib ol degan ovozni angladim. Qarg'udak bo'lsam qizim Fatima. Qizim yugurib kelib o'ng qo'li bilan meni tutib sol kulu bilen ejderhanı ihtirv etti. Ondan ki hudda hayat vaxtıdaki dek minin kuşkumga çıkıp oturup Kur'an'dan tüendik ayetini okudu. Elem ye'ni lillezine amenu en tekşa'a kulubuhum en tekşa'a kulubuhum li zikrillah elem ye'ni lillezine amenu تخشع قلوبهم لذكر الله تخشع قلوبهم لذكر الله وما نزل من الحق ولا يكونوا كالذين أوتوا الكتاب من قبل فطال عليهم الأمد فقست قلوبهم وكثير منهم فاسقون. Mən qızımdan qızım etqinə av çoğun qurquluşq əjdirha nəmə edəb sorudum. Qızım mənə, dada o sinin dünyada qılğan yaman işlərin və günahların, sən onu aşındaq yuğun tüvətdin. Av aciz babay bolsa sinin dünyada qılğan yaxşı işlərin, sən onu aşındaq acizlaş tüvətdin. Şunu sinə o qutuldurulmadı. Əgər mən sinin kiçik vaxtında vapat tapqan qızın bolmağan bolsam, sinə heç nəs qutuzalmağan bolatdı, dedi. Mən uyqumdan tolıb uyğunub kettim. Əmdi tövbə qıldığan vaxt gəldi, dəb yuyunub Allahqa həqiqi tövbə qılışını niyyət qılıb, bamdat namazına çıxdım. Və şu gündən itibarən barlıq yaman işlərini taşlab başqa bir adam boldum. Demək, zaboy, günahkar və ən naçar bir adamni abid və zahid bir imamğa aylandırğan tövbə biz bəlbəğlasaqla çuqum siz və bizni həqiqi bir yaxşı bir adamğa aylandıra alaydı.